Ermənistanda 11 gündür davam edən etiraz aksiyaları nəticəsində baş nazir postunu tutan Serj Sarkisyan istefa verib. O, özünün haqsız olmasını etiraf edib. Stat. Əziz həmvətənlər, mən Ermənistanın bütün vətəndaşlarına ölkənin lideri kimi sonuncu dəfə müraciət edirəm. Nikol Paşinyan haqlı idi, mən səhv idim. Küçə hərəkatı mənim vəzifədə olmağımın əleyhinədir. Mən tələblərinizə uyuram. Ölkəmiz üçün sülh və harmoniya. Təşəkkür edirəm. Statın sonu. Ermənistanın baş nazir postunu isə Rusiya vətəndaşı olan Karen Karapetyan əvəzləyir. Bugün İlham Əliyev Nazirlər Kabinetini tam formalaşdırıb. Ceyhun Bayramov 5 aydır boş qalan təhsil naziri postuna, Muxtar Babayev isə ekologiya və təbii sərvətlər naziri postuna təyin edilib. Azərbaycan hökuməti Bakıda Avropalı deputatlara xalça, kürü, brilliant və s. hədiyələrlə yanaşı seks xidməti də təşkil edirmiş. Bu haqda Avropa Şurasının Azərbaycandan rüşvət almaqda şübhəli bilinən üzvləri ilə bağlı yekunlaşdırdığı istintaq materiallarında bildirilir.